Nə görürsən ixlasla Allaha xatir gör. Bir yaxşılıq eləyirsən Allah üçün elə. Bir adam deyər ki, zaten eləyəndə Allah üçün eləyirik də. Yox, elə deyil. İstər istəməz yaxşılıq eləyir. Adamdan bir təşəkkür gözləyirsən. O təşəkkür eləyər, amma üstündən bir xeylik vaxt keçər, sənin üzvə qaydanda, sənin üzvə ağ olanda, içəridə sən nəsə incidə, buna bax, mınınsın gör nələr eləmişəm, mının nankörlüğünü bax. Onda bilinər ki, Allah üçün eləməmişsən. Allah üçün eləsən, heç o sənin boşuva qılıncla vursa vecvə olmaz, sən zaten Allah üçün eləmişsən. Allah üçün ondan iş itib batmaz. İnsan zaten nankordur. İnsan Allahına qarşı nankordur. O ki, qaldı sənə qarşı. Ona görə insandan vəfa gözləmə. İnsana yaxşılıq elə, Allaha xatir elə, Allah üçün elə.